<سؤال الهدى> <كيومت> دون دون بسم الله الرحمن الرحيم قيامة قدم قدم حقيقة وطاطن أمل وصفات بسم الله الرحمن الرحيم حضرت أمير المؤمنين علي عليه الصلاة وصفات <بيورر> من وفاتمة زهرة صلى الله عليها. Allah peyğəmbərlərinə salavat olsun. Mübarək huzuruna yetişəndə onun şiddətli şəkildə ağladığını gördük. Ona dedim: "Qutamanam sənə fəda olsun, ağlamağımıza səbəb nədir?" Həzrət buyurdu: "Ya Ali, Mirat kitəsində Alsimana getdin." özümətimin qadınlarını ağır əzab altında olduqlarını müşahidə etdim. Eydə bir şəkildə idillər ki, hətta onları tanımadım. Onları ağır əzabda gördüyümə görə ağlayıram. Sonra həzzət sözünə davam edərək buyurdu: bir kadının saçlarından asıldığını, beyninin kaynadığını gördüm. Bir kadının dilinden asıldığını ve cehennem suyundan boğazına töküldüklerini gördüm. Bir kadının öz bedeninin etini yediğini ve altından ateşin şölelendiğini gördüm. dik az bir qadının iki döşlərindən asıldığını gördüm bir qadının çor çar lal olduğunu aləşdən olan bir taubutta başının qafasından ot çıxdığını və onun bədəninin düzam bərəx yara xəstəliyinə tutulduğunu gördüm Bir qadının altaşdan olan bir təndirdə iki ayağından asıldığını gördüm. Bir qadının ətini qabaq və arxa tərəfdən altaşdan olan qıyğılarla ayırırdılar. Bir qadının öz bağırsaqlarını yediyi halda üz və əllərinin ot onu gördüm. Bir qadının başının donuz başı, bədəninin ulaq bədəni kimi olduğunu və nə qədər əzab keçdiyini gördüm. Bir qadının arxasından atəş çıxaraq iç sürətinə düşdüyünü və mələklərin onu başla bədəninin alt eşdən olan kürzlərlə toqquzlarla duyuduğunu gördüm. Sonra Həzrət Fatimə Zəhra salamullah əleyha əziz atasına xitab etdi. Bu qadınlar hansı əməlin sahibləridir ki, Allah Taala onlar üçün belə bir əzab təyin etmişdir? Hazrat Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu: "O qadın ki, saçlarından asılmışdı, saçlarını naməhrəm kişilərdən gizlətmədiyinə görə idi. O qadın çitlindən asılmışdı. Ərinə belə ilə əziyyət etdiyinə görə idi." Bik az O qadın ki, öz əkmini yegirdi, özünə camaat üçün bəzədinə görə idi. O qadınçı ayaqlarından asılmışdı, əri ilə bir yastığa baş qoymaq, yataqda yatmaqdan boyun qasırdığına görə idi. O qadınçı ayaqları qollarına bağlanmış əqrəblər, ilanlar ona daraşmışdı, nədis çişli sudan bəsləmaz ve el üzünü yumak için istifade ettiğine, taşlığa riayet etmədiyinə, həmçinin cənabət, heyz qusununu yerinə getirmədiyinə, namazda səhlənkarlığına görə idi. O kadın ki kor, kar, lalıydı. Diqqətən kanun cinsli əlaqə hamilə olub ərənin uşağı olduğunu ittiham edirdi. O qadın ki, bağırsaqlarını yediyi halda üz və bədəni yanırdı, isətə zid fahişəliyə əməl vasitəçilik etdiyinə görə idi. Poçet onun başı, bədəni ulaq bədəni olan qadın, söz gəzdirən və yalan danışan olduğuna görə idi. İc sürətində olan qadın dünyadan müğənnilik edən və fəhl olduğuna görə bu şəkildə idi. Bu vaxt həzrət Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu: və onun ərinə narahat edən qadına O qəlbimə qadın xoşbəxtdir ki, arə ondan iradədir. Assalamu alaykum və rahmetullah və bərəkət.